Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ombudsman Səbinə Əliyeva ermənilərin MENA terroru ilə bağlı beynəlxalq ictimaiyyətə çağırış edib. Bu barədə Azərbaycan Ombudsmanının yaydığı məlumatda bildirilir. Qeyd olunub ki, işğaldan azad edilmiş Azərbaycan ərazilərində MENA qurbanlarının sayı artmaqda davam edir. Uzun illər ərzində Ermənistan tərəfindən işğal altında qalmış torpaqlarımızın minalanması nəticəsində Müdafiə Nazirliyinin hərbi qulluqçuları Vüqar Süleymanovun avqustun 20-sində, Heydər Gülmalıyevin isə avqustun 21-də Laçın rayonu ərazisində minaya düşərək müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Təəssüf ki, Ermənistan tərəfindən işğal dövründə bastırılmış tank və piyada əleyhinə minaların dəqiq xəritələrinin verilməməsi bu cür ağır nəticələrə gətirib çıxarır. Azərbaycanın sülh quruculuğu üçün zəruri olan addımları atmağa hazır olduğunu dəfələrlə nümayiş etdirdiyini, post-müharibə dövründə Ermənistan tərəfinin insanların həyatı üçün birbaşa təhlükə yaradan bu laqeyd münasibətini qınayır, cinayətlərin törədilməsində məsul şəxslərin məsuliyyətə cəlb olunması, eyni zamanda Azərbaycan tərəfinə kompensasiya ödənilməsi ilə əlaqədar tədbirlər görməyə və bir daha beynəlxalq ictimaiyyəti bu mövzu ilə əlaqədar qəti çağırışlar etməyə səsləyirik deyə məlumatda qeyd olunub. Quba rayonunun Qasımqışlaq, Gədikqışlaq və Vəlvələ kəndləri istiqamətində mürəkkəb relyefli dağlıq meşəli sahələrdə baş vermiş yanğın tam söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Belə ki, havanın isti və küləkli olmasına, relyefin mürəkkəbliyinə baxmayaraq, qüvvələrin əlaqəli və effektli tətbiqi sayəsində yanğının daha geniş ərazilərə yayılmasının qarşısı alınıb. Ümumilikdə Siyəzən, Şabran, Xaçmaz və Quba rayonları üzrə baş vermiş yanğınlar nəticəsində təxminən 5000 hektar sahədə meşə və meşə ətrafı ərazi, örüş və biçilmiş əkin sahələri yanıb. Şimal bölgəsində olan yanğınlar tam söndürülüb. Dövlət ümumi təhsil müəssisələrinin direktor və direktor müavinlərinin və həmin müəssisənin təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavələr təsdiq edilib. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Bu qərar 2022-ci sentyabrın 1-dən qüvvəyə minir. Dövlət ümumi təhsil müəssisələrinin direktor vəzifə maaşlarına aylıq əlavələr 600 manatdan 1500 manata qədər, direktor müavinlərinin vəzifə maaşlarına aylıq əlavələr 200 manatdan 500 manata qədər, dövlət ümumi təhsil müəssisələrinin təhsil verənlərinin vəzifə maaşlarına aylıq əlavələr isə 10%-dən 35%-ə qədər müəyyən edilib. Ukrayna Silahlı Qüvvələri işğal altında olan Donetsk şəhəri yaxınlığında işğalçı Rus ordusunun Pyatnaşka batalyonunun bazasına raket zərbəsi indirib. Məlumatı Lugansk Hərbi Administrasiyasının rəhbəri Sergey Qayda yayıb. Zərbə nəticəsində bazada yerləşən silah-sursat ambarında yanğın və partlayış baş verib. Batalyonun çoxlu sayda döyüş texnikası sıradan çıxarılıb. Xeyli sayda ölən və yaralılar var. Qeyd edək ki, Pyatnaşka batalyonu 2014-cü ildə qondarma Donetsk Respublikasında Abxaz ləqəbli Ahra Avizba və Mamay ləqəbli Alek Mamiyev tərəfindən yaradılıb. Bəzi məlumatlara görə 2020-ci ildə 2-ci Qarabağ müharibəsində Ahra Avizba Abxaziyadakı etnik ermənilərdən ibarət dəstə yığaraq Azərbaycana qarşı döyüşlərdə iştirak edib. Rusiya Federal Təhlükəsizlik Xidməti jurnalist Darya Duginanın qətlinin üstünü açıb. Bu barədə FSB-nin İctimaiyyətlə Əlaqələr Mərkəzi məlumat yayıb. Müəyyən edilib ki, cinayət Ukrayna xüsusi xidmət orqanları tərəfindən hazırlanıb və törədilib. Hadisəni törədən şəxs Ukrayna vətəndaşı, 1979-cu il təvəllüdlü Vövq Natalya Pavlovnadır. O, 2010-cu il təvəllüdlü qızı ilə birgə iyulun 23-də Rusiyaya gəlib. Duginanın qətlini təşkil etmək və onun həyat tərzi haqqında məlumat əldə etmək üçün Moskvada mərhumun yaşadığı binada mənzil kirayəliyiblər. Qətil günü Vövq Duginanın qonaq qismində iştirak etdiyi ənənəvi ədəbi musiqi festivalında olub. O, qətli törədəndən sonra 2022-ci il avqustun 21-də qızı ilə birlikdə Pskov vilayətindən Estoniyaya keçib deyə məlumatda qeyd olunub. İstintaq materiallarının Rusiya Federasiyasının İstintaq Komitəsinə verildiyi bildirilib. Kırımda baş verən son müəmmalı partlayışlar döyüş meydanındakı vəziyyəti kökündən dəyişir. Məlum oldu ki, Rusiya ələ keçirdiyi əraziləri müdafiə etmək iqtidarında deyil. Bunu Ukraynalı hərbi ekspert Oleq Jdanov deyib. O, bildirib ki, ruslar bu partlayışlara kimin törətdiyini etiraf etməyə qorxurlar. Çünki bu məğlubiyyəti demək olacaq.
Dünyanın ikinci ordusu 22. orduya qarşı tab gətirə bilmədi. Ona görə də Rusiya bütün bunları bir təhər susturmağa çalışır və biz də hələ də bu oyunu oynayırıq. Biz bu partlayışlara görə məsuliyyət daşımırıq ki, Moskvanın bizi aqressivlikdə ittiham etmək üçün əlavə əsası olmasın deyə o bildirib. Jdanov vurğulayıb ki, hazırki müharibə Ukraynanın, o cümlədən Kırımın tamamilə işğaldan azad edilməsi ilə başa çata bilər. 1991-ci ilin sərhədlərinə çatmaq şansımız var. Üstəlik, bu problemin həllində ən çətini elə başlanğıc olacaq. Əks hücum əməliyyatının başlanğıcı deyə o əlavə edib. Zod qızıl yatağı partladılıb. Belə ki, ermənilər qızıl yatağının Ermənistana aid olan hissəsini partladıblar. Bununla bağlı Telegram sosial şəbəkəsində görüntülər yayılıb. Hadisənin hansı səbəbdən baş verməsi məlum deyil. Həmin görüntüləri təqdim edirik. Ermənistanda sahibkarlar etiraz aksiyası keçirir. Onlar sürməli ticarət mərkəzində baş vermiş partlayışdan sonra bəzi bazar və molların təhlükəsizlik tədbirlərinin zəif olması səbəbindən bağlanmasını etiraz edirlər. Ərazidəki bütün mağazalar açıqdır. Bircə petak bağlıdır. Niyə? Səbəb nədir? Bütün təhlükəsizlik tədbirləri ilə bağlı tədbirlərimiz normalara uyğundur, deyə etirazçılardan biri jurnalistlərə açıqlamasında ticarət mərkəzinin açılmasını tələb edib. Etirazçılar həmçinin qeyd edib ki, ticarət mərkəzində biznesləri olan iş adamlarının xeyli maliyyə etkiləri yaranıb, məhsullar isə yığılıb qalıb. Etirazçılar bizneslərini əsasən kreditlər hesabına qurduqları üçün onu necə bağlayacaqlarını da sual ediblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 23-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 33-36 dərəcə, Bakıda gecə 21-23, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu, nisbi rütubət 50-55% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 33-38 dərəcə, dağlarda gecə 10-15, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.